2023-cü ildə Rostex müəssisələri yaylım atəşli reaktiv sistemlər üçün 2022-ci ilə nisbətən 20 dəfə çox raket istehsal edib. Bəzi məhsulların üzrə istehsal 50 dəfəyə qədər artıb. Bunu təsa müsahibəsində Rostex Dövlət Korporasiyasının sənaye direktoru Bəkan Ozdayev deyib: "2023-cü ilin əvvəlindən biz keçən illə müqayisədə 20 dəfə çox yaylım atəşli reaktiv sistemli raket istehsal etmişik. 122 mm, 220 mm, 300 mm çaplı döyüş sursatlarının istehsalı tələ əhəmiyyətli dərəcədə artırılıb müəyyən növ sursatlar üzrə istehsal 50 dəfəyə qədər artıb deyə o bildirir